Mənfur düşmən Tərtərdən Suqovuşana gedən 18 kilometrlik yolu tamamilə dağıtmışdı. Həmin yol Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən bərpa edildi. Hazırda isə ölkə başçısının tapşırığına uyğun olaraq Tərtər, Çaylı, Suqovuşan, Talış Avtomobil Yolu Goranboy rayonunun Tapqaraqoyunlu və Naftalan rayonunun Qaraqaşlı sanatoriyasından keçməklə Naftalan şəhərinə dək tikiləcək. Beləliklə, Tərtər rayonu ilə Goranboy və Naftalan rayonları arasında alternativ yeni bir avtomobil yol bağlantısı yaradılması işləri də uğurla davam etdirilir. Bunu Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin sədri Salih Məmmədov 2020-ci ildə yerinə yetirilmiş işlər və qarşıda duran vəzifələr mövzusunda keçirilən brifinqdə bildirdi. Biz bu yolu da bu il bərpa eləyəcəyik. Artıq Azərbaycanın şimal-qərb və qərb zonasından Azərbaycanın Naftalan şəhərinə gələn turistlər Suqovuşan və Talış kəndlərinə artıq elə Goranboy, Tərtər istiqamətindən yox, birbaşa Naftalandan keçib o dilbər güşəmizi də görə bilərlər Suqovuşanı. Və cənubdan gələn insanlar hansı ki Naftalana gedirdi, onlar da böyük bir məsafə qət eləyirdilər. Bərdə, Yevlax, Goranboy, sonra Naftalan. İndi birbaşa cənubdan gələn insanlar Tərtərdən birbaşa Suqovuşan, Talış, Naftalan şəhərinə gedə biləcəklər. Bu onların həm qət elədiyi 46 kilometr yolu qısaldacaq, həm də yeni bir yolla, təhlükəsiz bir yolla hərəkəti təmin olunacaq. Salih Məmmədov həmçinin bildirdi ki, ötən il ərzində ölkədə 600 kilometrə yaxın yolun yenidən qurulması, bərpası və yeni yolun tikintisi başa çatdırılıb və istismara verilib. Bundan başqa, ötən il Bakı-Sumqayıt yolunda tıxacların aradan qaldırılması məqsədi ilə yol genişləndirilərək 3 hərəkət zolağından 5-6 hərəkət zolağına çatdırılıb. Həmən yolun üzərində olan yol qovşağının bir hərəkət zolağı genişləndirmişik, suni qurğu körpünü və Bakı-Şamaxı yolunda indi tezliklə möhtərəm cənab prezidentə təqdim eləyəcəyi açılışını, o Coca-Cola deyilən dairənin yenidən bir qovşaq şəklində tikmişik, yəqin ki, tezliklə istismara verəcəyik, ondan istifadə eləyəsiniz. Yəni, 20-ci ildə agentlik bizə tapşırılan ölkə başçısı tərəfindən qarşımıza qoyulan məqsədlərin hamısını artıqlaması ilə və ölkə başçısının bölgələrə olan səfərində verdiyi tapşırıqları da layiqincə yerinə yetirməyə müvəffəq olmuşuq. Salih Məmmədov bildirdi ki, 2020-ci il ərzində Respublikanın ümumi istifadədə olan avtomobil yollarında 20 yeni körpü tikilib, 3 körpü təmir edilib, 2 avtomobil tuneli tikilib, 1 yeni metal dəmir yolu yol ötürücüsü və 9 piyada keçidi tikilərək əhalinin istifadəsinə verilib.